Nadir bilir ki Günəş gətirib uşağı sənə qaytarıb. Belə oğlu olan yerdə valla olmasaydı yaxşıydı. Bircə dərd çəkərdim ki, mənim övladım yoxdur. Allah bildiğinde o şüküfe ne kaynadır yine? İşe bak el. Frite Günlar Tahir'den hamileymiş. İnşallah ki sağ salamat uşağı dünyaya getirmeyesin. Otağından bayrı çıkmırsan. İşitti. O uşağ təcili qayıtmalıdır Kemal'ın evine.